İntiharların qarşısının alınması məqsədi ilə ilk dəfə olaraq Milli Fəaliyyət Planı layihəsi hazırlanacaq. Bu barədə Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyi və BMT İnkişaf Proqramının birgə təşkil etdiyi tədbirdə məlumat verilib. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirinin müavini Anar Kərimov diqqətə çatdırıb ki, sənəddə intiharlara səbəb yaradan problemin həlli yolları, bu istiqamətdə maarifləndirmə işlərinin aparılması və digər məsələlər yer alıb. Birləşmiş Millətlər Təşkilat İnkişaf Proqramının rezident nümayəndəsi Alessandro Fracassetti isə deyib ki, intihar dünya ülkelerinde global problemdir.